Sanki hansı bir işi görürüm, sonra görmürüm. Yani çok adamlardır. Keseydi biraz tembeldi, yok tembellik demezdim. Saat üzeri gene bağlayıram maliyeye ki maliye cehetten her biraz problemler var. Demeli Seyden'in de maliye problemi varmış. Bu da işin bir tarafıydı. Demeli sponsor tapmakta bacarıksız olmuşsan. Bacarıksız demezdim. Ben sadece olarak insanlardan istifade edebilmirim, onu bacarmıram. Yani insan var ki bacarıqlı da o baxımdan. Yani ki kiməsə gəlsin deyəm mən sadə pul həll edəcəm, eləyə bilərəm. Amma mən utanıram. Mən elə şeylərdən biraz çəkinən adamam. Onu o insanın milyonu olsa, biləm ki mənim ondan işim keçir. Mən heç vaxt ona yaltaqlana bilmərəm. Heç vaxt yaltaqlana bilmərəm. Bilir bir içim xətrinə mən ona yaltaqlanıb ki, nəsə işimi görəcək, eləyə bilmərəm. Əgər xoşuma gəlmirsə elə deyəcəm ki, belədir, heç xoşum gəlmir. Baxmaram onun puluna, parasına. Seydəni yaxından tanıyanlar deyir ki, çox mərd və sadiq qızdır. Öz aramızdır. Bu adı qazanmaq asan deyil. Mən bilmirəm. Yəni doğrudan mənim özümdə eşidəndə özümə hətta qayrıba gəlir ki, görürsən mən hansı bir hərəkətlərlə, yəni mən insan olaraq özümü tərifləyə bilmərəm heç vaxt. Ya mən belə insanam, mən belə insanam, mən belə yaxşılıq eləmişəm heç vaxt. Heç onu insana yaraşmaz da dilinə gətirməyə. Amma yəqin onu qırağdan görən insanlar varsa, yəqin nə bilim gələn deyirəm, bəzən elə olur ki, elə sözlər deyirlər, mən özüm belə qalıram ki, o insan mənə doğrudan hardan tanış, tanımadığım bir insan deyir ki, yaxşı haqqında danışır. Çox şükür, bugünə şükür. Ən əsası da odur, insan haqda yaxşı desinlər. Sabah insan bu dünyadan keçəndə desinlər, Allah rəhmət eləsin. Ən əsası onu qazanmaq lazımdır. Seydə, yanınızda əyləşən ananızdır? Mamamdır. Analar qızları biraz gec ailə quranda narahat olur. Görək Seydənin anası da onu ailə qurmağa tələsdirir. Bilirsiniz, mənim 3 evladım var, 3-ü də qızdır. Mən onların heç birinə yol göstərməmişəm. Yəni onlar özləri seç, özləri sevsin. Bilirsiniz, sabahların bunlarda bir xasiyyət var ki, üç qızın üçündə də. Sabah deyəcəklər ki, mama sən eləmişsən. Ona görə mən onu istəmirəm, eşidim onlardan. Seyidə, yadımızdadır. Əvvəllər Koroğlu kimi həyat yoldaşı arzulayırdın. Yenə də o arzudasan? Bax, mən Koroğlu kimi, Babək kimi ər arzulayıram. İnşallah, Allah qismət eləsə, elə bir kişiyə də gedəcəm. Yiğitlikdə doldun, taşdın, bir də bizə bax Koroğlu. Devir değişti Koroğlu, tapçeler düştü Koroğlu, aklımız şaştı Koroğlu. Mütləq onu demişəmsə elə bir oğul da inşallah elə bir oğul olmalıdır. Çünki mən elə bir insanam ki, mən qorxaq deyiləm də, istəyirəm qabağımda olan kişi də qorxaq olmasın. O da məndən ürəkli bir insan olsun, o da məndən bərd olsun. Vidi hündür olsun. Yəni əsl belə də, Babək kimi, Koroğlu kimi, niyə də olmasın, kişinin bığı olar, belə bağlı. İndi de bilə Koroğlunu tapdın, ya tapmadın? Biz elə də gözləyirdik, təəssüflər olsun ki, dedilər qızdı. Bacı tapmışam. Yox, olacaq. Deyir, axır ki, bir alim ərə rast gəldim. Ay, səni xoşbəxt olasan, belə gözlərin aydın olsun. Şov-biznesin ağır xasiyyətli ifaçısı Elçin Hüseynovun başına iş gəldi. Starlife ifaçı ilə görüşüb bütün suallara elə Elçinin özündən cavablar aldı. Əminim ki, cavablar sizə də maraqlıdır. Elçin Hüseynov susmadı. Bax, bu belə-belə söhbətləri sənin haqqında eləyəcək. Özün bilirsən ki, o bura iki nəfər səni istəmir. İfaçı hər şeyə aydınlıq gətirdi. Bir saniyənin içində nətər oldu? Müğənni Elçin Hüseynovla görüşüb, son günlərdə gündəmi zəbt eləyən çay evi qalmaqalını xəbər aldıq. İfaçı ilk növbədə çay evinin kimə məxsus olduğuna aydınlıq gətirdi. Mənim yaxın qohumlarımındır və bunda şübhəsiz ki, bura mənim adımdan ona görə bağlanıb. Hər gün boş vaxtlarımda mən burada oluram, mən müştərilərimi burada qəbul edirəm, yəni öz sahəmə aid. Sonra məşqlərimi burada edirəm və bütün dostlarım, bütün ətrafım da mənə görə gəlirlər bura. Digər mənim həmkarlarımın hansısa bir canlı efirə hazırlaşanda bu yeri məndən xahiş edirlər ki, bəs biz filan verilişə çıxacaq və onlar da gəlib. Bura bir musiqiçi ocağı kimi bir yerdir. Hara çox getdim, elə bilirlər ki, ora mənimdir.
Xoşa gəlməz söhbətdə adının hallanmağı ifaçını yaman əsəbləşdirib. Yalan söhbət yayanların isə onu gözü götürməyənlərin olduğunu dedi. Həqiqətən çox əsəbləşdim. Yəni bu neçə ildə mənim haqqımda nə belə böhtanlar olmuşdu, nə də mən ona şərait yaratmışdım. Son zamanlar ola bilər ki, həm mənim biznesimin inkişafında, həm mənim yəni biraz təvəzzükarlıqdan uzaq olaraq deyirəm, yəni tez-tez efirlərdə yeni mahnılar, kliplər filan bəsməkan, bəlkə də bu gözü götürməmə, bəlkə də yox 100% gözü götürməyənlər var. İndi elə bir zamanədir ki, 5 nəfər bir yerdə oturanda özün bilirsən ki, o bura 2 nəfər səni istəmir. Amma məcburiyyət qarşısında qalırsan, onları da yola verirsən. Ki onu əgər kənarlaşdırsan, gedib, bax bu belə-belə söhbətləri sənin haqqında eləyəcək. Xarakterim əgər ağır təbiətliyəm və hər şeyə fikir verənəmsə, deməli mənim əhatəm də, mənim müştərilərim də mənim xarakterimə uyğun olan insanlardır. Yəni bu vaxta qədər heç bir kəsdən nə qalma-qalım olub, nə hörmətsizlik eləmişəm, nə də hörmətsizlik görmüşəm. Sadəcə olaraq ola bilər də, yəni obyektdir, hansısa bir obyektdə rəqib ola bilər. Bu sözü çıxarda bilərlər. İlkin, bəlkə biznesinizi efirlərdə çox reklam elədiniz. Paxıllığınızı çəkənlər də çoxaldı. Oranın açılışını eləyəndə Cengiz Qurtoğlu'nu da dəvət eləmişdim. Böyük bir açılış eləmişdim. Mənim sənət yoldaşlarım da orada idi. Bu saytlarda aşağıda yazılan kommentlər vardı ki, onlarda qıcıqlandırıcı sözlər yazırdılar. Elə bilirdilər ki, mən biraz necə deyim, özümü yuxarıdan aparıram, mənim imkanım çoxdur, mənim yox, pulum çoxdur. Xeyr, mən onu demək istəmirəm. Buranın mən deməliyəm. Yolundan keçən mənim sarayımı, Şallıq sarayımı reklam eləyəsi deyil və yaxud da mən kiminsə Şallıq sarayını reklam eləmirəm. Özümə məxsus olan yerdir. Yəqin ki, baxırsınız reklam roliklərinə, məsələn, müğənnilərimizin bir neçəsi hansısa bir restoranı reklam eləmək üçün və yaxud da hansısa bir şirkətin nəyinisə reklam eləmək üçün buradan pul alır. Amma mən nə pul verirəm, nə də bir şey, öz yerimi reklam eləyirəm. Burada nə var? Mənim evimdə çəkiliş heç kim görməyir. Mən kimlər kimi səhət gedib evimi reklam eləmirəm. Ağır xəsiyyətli Elçin Hüseynov ona qara yaxanların qanun qarşısında cavab verəcəklərini dedi. Şərəf və ləyaqətimə toxunan sözlər ki, saytda yazılıb, onu da bıraxdıq bizim vəkilimizin öhdəsinə. Yəni bu hüquqi məsələlərlə də Ceyhun müəllim məşğul olacaq. Şübhəsiz ki, bundan da yenə də saytlərdə də məlumatlar olacaq və məhkəmələr də olacaq və bu da həll olunacaq, inşallah həllini tapacaq. 20 ildə bu qədər vaxtı, az bir vaxt deyir, 20 ildə belə bir şeylər olmayıbsa, bir saniyənin içində nətər oldu, mənim haqqımda belə sözlər çıxdı. Yayılan yanlış xəbərdən yaman narahatçılıq keçirən Elçin Hüseynov günahkarın tapılmasına və cəzalandırılmasına yönəlik bütün işləri görür. İnşallah tezliklə qanun bütün daşları öz yerinə qoyacaq. Bu yaxında festivalda iştirak edən bəstəkar Sevinç Tofiq qızı festivaldan qayıtdı. Sevinç xanım səfər təəssüratlarını bizimlə bölüşdü. Türkiyə festivala dəvət alan Sevinç Tofiq qızı festivaldan dönən kimi təəssüratlarını bizimlə bölüşdü. Bu festival ildə bir dəfə keçirilir. 10 gün davam edir. Mən deməli bu festivalda bütün Türkiyənin tanınmış sənətçiləri, hətta bizim Azərbaycandan da Azərin xanım da bu festivalda iştirak eləmişdi. Bəstəkar Ankara'da Kərkük Mədəniyyət Dərnəyinin qonağı olub. O, Türkiyə, Kərkük və Türk dünyası, mədəniyyət, sənət və musiqisinə vermiş olduğu töhfələrə görə Türk dünyası hizmət ödülü mükafatına layiq görülüb. Festivalın 4-cü günündə İraq türkmənlərinin gecəsində həm orada konsert oldu. Deməli, bu konsertdə Türkiyənin sənətçisi Mustafa Yıldız'ın konserti oldu və mən bu konsertində bu mükafatları aldım.
Mükafatlandırma mərasimi Ankara Etimesgut Bələdiyyəsinin hər il təşkil elədiyi Beynəlxalq Anadolu Günləri Mədəniyyət və İncisənət Festival çərçivəsində keçirilən İraq Türkmən gecəsində baş tutub. Ödülü də mənə elə həmən o festivalda Kərkük deməli Mədəniyyət və İncisənət Dərnəyin rəhbəri Şəmsəddin Küzəçi təqdim etdi mənə. Türkiyədə olarkən Sevinç xanım başarı nişanı mükafatı ilə də mükafatlandırılıb. Ankara'da olanda birinci ödülü festivalda aldım. İkinci ödülü isə mənə deməli Mədəniyyət və İncisənət platformunun rəhbəri Sultan xanım mənə bunu bu ödülü deməli başarılı onur ödülünü təqdim etdi mənə. Bundan başqa TRT Avaz proqramında qonaq olan Sevinç xanım Qalbim Türkiyəm adlı kompozisiyasına çəkdirdiyi yeni klipini də təqdim eləyib.